Allah ziyaretimizi kabul eləsin. Allah cəmi şəhidlərimizin ruhunu şad eləsin. Qazilərimizə şəfaətçi olsun. Bütün hərbiçi ilə balalarımızı, zabitlərimizi, əskərlərimizi qorusun. Bu günləri amalımızın il dönümüdür. İkinci il dönümü, cənnətdəki ikinci il dönümüdür. Və Şirvan şəhərindən Şirvan sakinləri, qazilər, bəzi qurum işçiləri, yəni amalı ziyarətə gəlib. Amalın timsalında bütün şəhidlərimizin Allah ruhu şad eləsin. Biraz danışmaq çətindir. Bunlara nə desək, yəni yenə də azdır. Allah ruhların şad eləsin, məqamların uca eləsin və üzümü tutub bu tədbirdə, bu ziyarətə gələn ziyarətçilərə çox sağ olun deyirəm. Allah sizi var eləsin. Yəni icra hakimiyyətinin təşkilatçılarından da burada var. Hər birinizə təşəkkür eləyirəm. Yəni məsafə uzaq olduğunu nəzərə almayaraq belə, yəni belə yardımlıya ziyarətə gəliblər, şəhidimizi ziyarət eləməyə. Bütün tədbir işçilərinə sağ olun deyirəm. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Amin. Qazilərimizə şəfa versin. Amin. Sağ olun. Biz neynəsək də şəhidlərin borcundan çıxa bilmərik. Əlbəttə ki, bizim borcumuzdur. Harada şəhidimiz varsa biz onları ziyarət edək. Bu günlərdə amal balamızın ikinci il dönümüdür. Biz dünənləri Şirvan şəhərində geniş şəkildə bu tədbiri qeyd elədik bu il dönümün. Bu günlərdə təbii ki, imkanı olan bizim qazilərimiz də, vətəndaşlarımız da, kimin imkanı varsa bu günləri baxmayaraq bu uzaq məsafədə dəf edib gəldik amalı. Əsl ziyarətin ilir. Amal barədə biz təbii ki, çox danışa bilərik. Bütün şəhidlərimizin şücayəti, qəhrəmanlığı göz qabağındadır. Çünki qısa müddətə, 30 illik ayrılığı onlar qısa müddətə bizə qaytardılar. Öz qanı bahasına, canı bahasına bizim torpaqlarımızı özümüzə qaytardılar. Bu günləri biz başınıza gəzirik. O baxımdan da həmişə sizə deyirik ki, Seyfəddin kişi, həmişə başınıza tutun. Siz fəxr eləməlisiniz ki, belə bir evladın atasısınız, valideynisiniz. Bu günləri bizim gənclərimiz onlara baxıb şücaətlərini rəşədə sahib olurlar, qəhrəman olurlar. Onlara baxıb ibrət dərsi götürürlər. Can cənnət eləsən. Təbii ki, bilirik, amal da göstərdiyi şücaətlərə görə bir sıra medallarla, ordenlər təltif olunub Azərbaycan bayrağı ordeni, şücaətə görə, iqliyə görə medalları, Füzulinin, Cəbrayıldan, Kəlbəcərin azad olmasına görə medallardan təltif olunub. Böyük bir döyüş yolu keçib, qəhrəmanlıq göstərib və Cənab Prezidentin müvafiq sərəncamları ilə də təltif olunub. Belə deyək, bu ağır yolu gəldiyicə biz düşünürük ki, hələ biz bu maşınla əyləşib gəlmişik, bax, bu uzun dağ yollarına, kələ kötürlük və s. Amma bir anda adamın ağlına gəlir ki, bütün ordumuz, şücaətli ordumuz, amal və onun timsalında bütün şəhidlərimiz, həmçinin müharibə iştirakçılarımız necə piyada, ağır yüklə, silah-sursatla bu yolu düşmənə sinə gələrək qalxmışlar. Yəni, böyük qəhrəmanlıq göstəriblər, böyük şücaətdir. Mən Şəhər İcra Hakimiyyəti başçısı Cənab İlqar Abbasovun adından da başsağlığı verirəm. Amalın ailəsinin timsalında bütün ailələrə səbir diləyirəm. Təbii ki, unutmamalıyıq və unutmamışıq da onların qəhrəmanlığının, şücaətinin. Və onun üçün də bugün həm Şirvan İctimaiyyəti, həm Yardımlı İctimaiyyəti, həm Yardımlı İcra Hakimiyyətindən, Şirvan İcra Hakimiyyətindən, müvafiq qurumlardan, həm Şirvanın ən əsas şəhid ailələri, müharibə iştirakçıları bu, belə deyə də, ziyarəti özlərinə bir qürur, şərəf bilərək bura gəlirlər. Onun məzarı üstü abidəsinə. Allah ruhu şad eləsin. Məkanı cənnət eləsin. Allah bütün ailələrə səbir versin. Çox sağ ol. Bu gün də biz yardımlıya qardaşımın balasının İl gününə gəlmişik. Allah rəhmət eləsin, Allah sizə səbir versin. Şəhidlər özü bilirsiniz, gözəl məqamı var, gözəl yeri var şəhidlə. Nə biz tərifləməklə, nə biz deməklə alınmır. Allah sizə bolluca səbir versin. Allah sizi var eləsin. Şəhid analarından, şəhid atalarından, qazilərimizin qarşısında baş əyirik. Həm məşə Allah bizə nə qədər can verib, sizin qulluğunuzda yox, olacaq.
her bir vətəndaşın, her bir Azərbaycanlının, eğer vicdanlı bir Azərbaycanlı varsa, o həmişə sizin hörmətçiliyi saxlamalıdır, həmişə sizin qulluğunuzda olmalıdır, həmişə bizim başımızın tacı olmalısınız. Öpürəm sizi, Allah sizə var eləsin, Allah bizim bu qazilərin canını sağ eləsin. Hamınız zəhmət çəkib gəlmişsiniz. Allah canını sağ eləsin. Allah hamınızın canını sağ eləsin. Hamınız Allah var eləsin, sağlam həyat versin, sizə tezliklə şəfa versin. Allah təala bütün şəhidlərimizə rəhmət eləsin. Mən də öz adımdan, Şirvan şəhər qazilər adından bütün şəhidlərimizə, içində Amal qardaşımız və digər şəhid qardaşlarımız olma şəhidlə hamısına Allahdan rəhmət diləyirəm. Məqamları uca olsun. Demək, 30 illik həsrətə 44 gün ərzində namusu ilə, qeyrəti ilə döyüşən qardaşlarımızdan biri Amaldır. Amalın böyük şücaəti olub. Mən öz adımdan, qardaşlarımın adından hər bir şəhid ailəsinə, içində siz olmaqla başsağlığı verirəm, qarşınızda baş əyirəm. Allah bütün şəhidlərə rəhmət eləsin. Şəhid analarına Allah səbir versin, atalarına səbir versin. Allah heç bir ananı, atanı, evladını imtihan etməsin. Allah çox çətindir bunu yaşamaq. Demək asan olsa da yaşamaq çətindir. Allah hamımızın köməyi olsun, hamımızdan razı olsun. Amalı da yad eləyib, gəlib ziyarət eləyirsiniz. Allah hamımızdan razı olsun. Balalarımızın yeri, məqamı cənnət olsun. Məkanları cənnət olsun. Bugün Yardımlı rayonuna Amal balamızı ziyarət eləməyə gəlmişik. Ruhu şad olsun. Allah Reyhana bacı sənə səbir versin, ailəsinə səbir versin. Yerləri cənnət olsun. Ruhları şad olsun. Cəmi şəhid balalarımızın yerləri cənnət, ruhları şad olsun.